Pandemiya dövründə tənəzzülə uğrayan ölkənin turizm sektoru yenidən dirçələ bilər. Yay turizm mövsümü turizm sənayesinin bərpası üçün mühüm imkanlar verir. Biz bu mövsüm üçün əsasən İsraildən, yaxın şərq ölkələrindən, yəni Səudiyyə Ərəbistanı, Birləşmiş Ərəb Əmirliyi, Qətər, Küveyt, Bəhreyn kimi ölkələrdən, o cümlədən Pakistan və Hindistandan daha çox turist gələcəyini gözləyirik. Ənənəvi bazarlarımız öz yerində qalır, yəni Rusiya, Qazaxıstan, Türkiyə, İran kimi bazarlarla da işləyirik. Həmçinin Avropa bazarlarında müəyyən marketing və təbliğat tədbirləri davam etdirilir. Ümumilikdə yay turizm mövsümündə ən çox ziyarətçi qəbul edəcəyimiz ölkələr İsrail, yaxın şərq ölkələri, Hindistan və Pakistandır. 2019-cu ildə Azərbaycan turizmi rekord sayda xarici ziyarətçi qəbul etmişdi. Biz 3 milyondan çox xarici ölkə vətəndaşı ölkəmizə səfər eləmişdi. Və bizim əsas məqsədimiz də məhz o rəqəmlərə çatmaqdır. Yəni turizmin bərpası fonunda eyni zamanda turizm statistikasında gözlə görünən irəliləyişləri əldə etməkdir. Əlbəttə burada turizm sənayesinin üzərinə də müəyyən qədər yük düşür. Yəni xidmət səviyyəsinin yüksəldilməsi, tolerantlıq, gülərüzlük hər zaman qeyd etdiyimiz amillərdir. Amma bununla belə Dövlət Turizm Agentliyi olaraq bizim üzərimizə düşən əsas vəzifə təbliğat və marketing tədbirlərinin intensivləşdirilməsidir. Yaxın şərq ölkələrindən gələn ziyarətçilərin ölkəmizi seçməsində müəyyən amillərin rolu var. Burada müsəlman ölkəsi olması, halal qidalara əl çatanlıq, havalimanında viza əldə etmək kimi asan belə deyək, həllərin olması öz sözünü deyil. Həmçinin bu ölkələrlə birbaşa uçuşların sayı da kifayət qədərdir. Məsələn, Birləşmiş Ərəb Əmirliyinə həftədə 36 dəfə edək 3 şəhərindən olmaqla birbaşa uçuşlar həyata keçirilir. Səudiyyə Ərəbistanla bu rəqəm 13-dür. Bəhreyn, Qətər, Küveytlə də eyni zamanda birbaşa uçuşlarımız mövcuddur və yay mövsümü üçün Ələbatdan asılı olaraq bu uçuşların sayının artırılması da planlaşdırılır. Bundan başqa, həm də birbaşa reyslərin olması turistlərin rahatlığı üçün mühüm amildir. Bu isə Azərbaycana gələnlərin turizm statistikasında öz sözünü deyir.